Moskva hakimiyyəti şəhər sakinlərinə yayılan leysan və güclü külək səbəbindən küçəyə çıxmamağı xahiş edib. Gündəm az xəbər verir ki, güclü külək və leysan səbəbindən ağaclar aşıb tikililərə ziyan dəyib. Vətəndaşlardan pis hava şəraitində küçəyə çıxmamaları xahiş edilib. Çox sayda ölən var. İyulun 7-si axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqelərinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Yeni Avaz Komand Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub.